Hər vaxtınız xeyir olsun dostlar. Bugünkü videomda mən dil öyrənilməsində dinləmə yox, oxumağın əhəmiyyətindən danışmaq istəyirəm. Düzdür, bir neçə dəfə oxumaq barədə mən danışmışam və canlı yayımlarda da sıx-sıx bu barədə danışıram. Lakin konkret olaraq bu günləri bu suala cavab versəm ki, akademik kitablar ki istifadə edirik biz əksəriyyətimiz. Məktəblərdə, universitetlərdə, kurslarda və yaxud da ki şəxsi istifadə üçün alışı mağazalarda oradakı readinglər, yəni oradakı oxuma tekstləri bizim dil inkişafımıza kömək edirmi? Və yaxud da ki, sualı belə qoyum ki, oradakı tekstlər bizim konkret olaraq ingiliscə danışmamıza öz tövbəsini verirmi? Dostlar, yenə də qayıdıram həmişəki üslubuma ki, dil öyrənməsində bizim ən birinci nəzər yetirəcəyimiz məsələ olmalıdır ki, biz dili hansı məqsədlər üçün öyrənirik? Və bu məqsədlər dolayısıyla bizə kömək edir ki, dili akademikmi, yoxsa qeyri-akademik öyrəndiyimizi özümüz üçün təyin edək. Və dostlar, konkret olaraq cavab versəm sizə, sadə bir izah. O kitablar ki var, o kurslarda istifadə olunan, adlarını çəkə bilərəm. English File-dir, Cutting-Edge-dir, Total-dir, Speak-Out-dir və buna bənzər kitablara. Diqqət eləsəz oradakı readinglərdə, oxuma tekstlarında mövzular çox da maraqlı deyil. O mövzular əksərən elə bir mövzulardır ki, sən onu gündəlik həyatında istifadə eləmirsən. Məsələn, ta ki, dünyanın nə bilim, filan möcüzələri, idmanda olan qeyri-adi növlər, nə bilim, havanın çirklənməsi barədə, ətraf mühit barədə və s. Bunlar təbii ki, önəmli mövzulardır. Lakin həyatımızda istifadə etdiyimiz praktik mövzular deyir. Və ikinci bir məsələ də, o tekstləri qurarkən o kitablar, diqqət edin, oradakı sözlər gəlizdir. Yəni, çox da yadda qalan deyil. Onları dəfələrlə oxsaq belə, rahatlıqla özümüzə danışa bilmirik. Niyə görə? Çünki söhbət təkcə sözdən getmir. Oradakı qramatik strukturalarda bir qədər gəlizdir. Uzun cümlələrdən istifadə olunur, kompleks cümlələrdən istifadə olunur, yəni mürəkkəb və s. Və ona görə də sir deyil ki, nə qədər də o kitabları oxsaq, hətta gəlib də IELTS-dan biz bildik ki, bu günləri 40 sual verilir və maşallah bizim tələbələrimiz çox yaxşı yazırlar, xüsusilə reading bölməsini. Artıq normaldır bir tələbənin 7, 7, 10, 5, 8, 9 alanlar var belə. Yəni 40-a 40 yazanlar var. Amma onlardan soruşsaq ki, o tekstlarda gördüyünüz mətinlər var. Onların 10% gündəlik danışımızda istifadə olunmu? Olunurmu? Hamı deyəcək ki, yox. Çox gəliz tekstlardır. Hətta mən sizə maraqlı bir öz yəni, təcrübəmdən bir misal göstərə bilərim ki, mən İngiltərədə olan zaman mənim ingilis qrup yoldaşım var idi. Və bir dəfə mən onun qarşısına o IELTS-da olan çətin tekstlardan birini qoydum. 13 sual var idi, yadıma gəlir. Və haradasa bir 15 dəqiqə civarında işlədi. O 13 sualdan dostlar düz 5 yoxsa 6 səhv etmişdi. Bu demək deyilə o insan dili bilmir. Çünki dilin sadəcə akademik tərəfidir, yəni çətindir bir qədər. Eyni hadisə Azərbaycan dilində də baş verir. Siz bu günləri Azərbaycan dilindən, ya mən bilirsiniz də, məktəbi qutaran TGDK imtihanı verərkən orada Azərbaycan dilindən 25 sual olur da, düzdürmü? Qramatik mövzular olur və s. Hamının hamısını düz yazmır ki. Amma ya düz yazmayanda bu anlama gəlmiş ki, sən Azərbaycan dilini bilmirsən. O akademik hissədir. Səhv etməyimiz də labiddir. Ona görə dostlar, bu tipli tekstlər işləyəndə, bəli, yəni, ümumən sizin bacarıqlarınız inkişaf edir. Yəni, məsələn, suallara cavab verməkdə. Readingdə biz bildik ki, sual tipləri fərqli olur. Yəni, boşluqlar bıraxılır, sözləri qoyursan, test tipli suallar olur. True-false dediyimiz doğru səhvi tapmaq üçün bir xüsusi test tipli çalışmalar olur və s. Yəni, bir şey gibi, bu readinglər bacarınızı inkişaf etdirir daha çox. Yəni, dilə çox da konsentrasiya olmur. Amma danışığımıza gəldikdə isə, hansı tipli bəs readinglər bizim, belə deyək ki, İngiliscə səlis danışmamıza yardım edib desək, çox sadə misal, uşaq nağıllarından başlamaq əla olardı. Elə bir kitablar seçməliyik ki, biz o kitabı oxuyanda o dilin o qramatik komponentlərinə fikir verməyə ehtiyacımız qalmasın. Biz o storinin, hekayənin özündən zövq alaq. Biz o kitabı başlayanda necə ki, öz Azərbaycan dilində siz bir bədii kitabı əlinizə alanda, o kino kimi insanı çəkir, oxuduqca oxumaq istəyirsən, maraqlı olur, görəsən bu kitab necə bitəcək. Bax, İngiliscədə belə bir kitab seçməlisiniz, dostlar.
Detektif xoşlayanlar detektif seçsinlər. Nə bilim, roman xoşlayanlar roman oxusunlar. İndi onlar bir qədər təbii ki çətin ola bilər dil baxımından. Bu günləri Superman, daima dediyim storybooklar, hekayə kitabları var ki, istənilən səviyyədə. Çox da maraqlı hekayələr olur içərisində. Açıb onları oxuya bilərsiniz. Onları oxuduqca görəcəksiniz ki, siz o dediyim kimi ingilis dilinin o strukturasına fikir vermirsiniz. Siz mövzuya özünüzü o qədər verirsiniz ki, belə deyək. Bir nöqtədən sonra kitab bitir, heç özün də bilmirsən ki, necə bitirdin. Və burada bir digər mövzumda o dili mənimsəyək kimi, yoxsa öyrənmək kimi məsələsində buradakı mənimsəmə prosesi baş verir. Və bu tipli readinglər bəli sizin ingiliscə danışmağınıza da çox böyük ölçüdə kömək edir. Oldu dostlar, ümid edirəm ki, bu mövzum da sizin üçün faydalı oldu. Hər hansısa bir sualınız olarsa, şərh bölümünə və yaxud da ki, direktə yaza bilərsiniz. Hər birinizə uğurlar, sağ olun.